Sesler katalogu. Dinleyicilerimize benim 4 simfoniyam məlumdur. İndi 5. simfoniya üzerinde işe başlamışım. Eserde dövrümüzün en büyük hadisesinden, kosmosun fethinden bəhs edilecektir. Yəqin ki siz ilk kosmonavt Yuri Gagarin'in kosmosa yol eseriyle tanıştınız. Mənim bəstələməkdə olduğum yemin simfoniyam həmin əsərin motivləri üzərində qurulacaqdır. Eşitdiyiniz sözlər Cövdət Hacıyeva məxsusdur. Görkəmli bəstəkarın haqqında danışdığı 5-ci simfoniyası 1974-cü ildə Azərbaycan bəstəkarlarının 4-cü qurultayında səsləndirilib. Simfoniya insan, yer və kosmos adını daşıyır. Bəstəkar qeyd edir ki, həmin simfoniyada heç bir əlavə səs effektindən istifadə etməyib. Cövdət Hacıyev 1960-cı ildə Azərbaycanın xalq artisti adına layiq görülüb.